Mənə ən çox təsir eləyən həyatda, bəlkə mənim doğmalarımdan da ən çox təsir eləyən iki dostumun dünyasını dəyişməsi olub. Bir Səməndər Rızayevin, bir də Telman Adıgözəlovun. Yəni biz Səməndər, Telman, mən uzun illər bizim cavan vaxtı, bizim həvəsli vaxtımızda, bizim romantik dövrümüzdə biz dostluq eləmişik və bütün Azərbaycanı qarış-qarış gəzmişik. Görün bizim dostluğumuz nə qədər gözəl olub, yaxşı olub. Və hətta bir əhvalat danışım. Yəni günlərin bir günü bir bölgədə olanda bizə dedilər bir idarənin rəisi var, çox hörmət eləyəndi, aktyorları sevəndi. Gedin onun yanına, o sizi yola salacaq filan. Gəldi, Telman, mən girdi içəri, gördü bir nəfər əyləşib, bir yekəpər kişidir, gözündə eynək, özü də belə çox adam baxanda qorxur ondan. Qayıtdıq, salam əleykum, bəs xoş gəlmiş, hə, buyurun, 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 keçin, əyləşin, keçin, əyləşin, əyləşdik. İndi bu kişinin zəhmi bizi tutub, heç birimiz danışa bilmirik. Hə, necəsiz, işlərimiz necə gedir, o yan, bu yan. Bu da dəqiqədə ancaq bir söz deyir, eşidirəm. Deyirik, bəs gəlmişik də, biz aktyorlarıq da. Hə, eşidirəm, eşidirəm. O qədər eşidirəm, dedi, Telman durdu ayağa, dedi, müəllim, çox sağ ol. Biz elə gəlmişdik, bilək, siz eşidirsiniz ya yox.